Bəli, bizi dinləyən hər kəs salamlayıram. Qarşı çıxış edir. Mən Məmməd Altıxalda qismət olsa, bu il qəbulda düşmə ehtimalı çox böyük olan bəzi sualların izahına baxacağıq. Əvvəlcə say sistemlərindən düşmə ehtimalı daşıyan suala baxırıq. Yaxşı olar. Bir dənə bundan da bir dənə vereyim. Bilim ki, sayıcılığında başa düşdünüz. 232 üstə gəl. 16 üstü 5 üstə gəl. 8 üstü 9 üstə gəl. 2 üstü 15 üstə gəl. 87 ədədini 8'li say sisteminə çevirin. Getir. Yaz faiz. Bir də yazandan sonra, əgər səhv yazmısınızsa, mən doğrusunu deyəndən sonra səhv yazılı səlin üzərinə xətt çəkin. O səhv orada qalmasın, siz daşdırmasın. Bəli. Bax, Paris, bəlkə əllə bax. Sadəcə 3 əvəzi, 4 əvəzini 3-ə böl. Uşaqlar, 53-də təhvil alıram. Dəb olun. Video izləyənlər də diqqətli olsunlar. Ruslan, sən də həll elə göndər. Amma həlli yazır və WhatsApp-dan göndərir. Baxacam həllərə telefondan. Həlləri yox da, cavabı göndərin. Həlli olsa burada göstərəcəm. Unutmuş olar, sizin imtihanda bir sual üçün 4 dəqiqə vaxtınız olmayacaq. 2 dəqiqə həll eləməlisiniz. Tutuşa biləcək potensiallı olan bir sualdır. Yazdın acı. Göndər. Silah göndərdi. Tam 1 dəqiqə. Hayır, cavabım şey kimi göndər. Ədəd olaraq. Mən şişirib buradan mesaj açmadan baxan var. El olsun ki, mesaj açmadan baxa bilim. Nə oldu? Acil deyirəm. Yaman. Cəbdə ol. Yazıram da yox, vaxtımız o qədər o deyil. O qədər əfsan olmuyor. Acil düz, silah düz. Aydan, cəbdə ol. Maksimum cəld və diqqətdir. Son səndən də gözləyirəm cavabı. Bax, göndər. Göndər. Elə uzun cavabdır. Ali düz. Əgər yazın. Aydan. Abi deyəcəm. Əli ilə Aydanda biraz fərq var. Bir yarayla fərq var. 4 əvəzi 5 yarayla. Dünyada yaşayır. İfad yox. Çoğal diqqət. Diqqət, artıq həllə keçirik. 4 nəvəzə düz yazıqdır. 232 ədədidir. Mən bunu 8-yə çevirəmsə, 3 üstü nəsə kimi yazmalıyam. Ona görə də mən buradakı qüvvəti 3-ə bölməliyəm. Yəni, səbirli ol. Birinci mən deyim, 3-ə bölməliyəm. Neçə düşdü? 10 dəfə neçə elədi? 30. Qalğın neçə qaldı? 2.
Deməli, mən bunu belə yaza bilərəm. 2 üstü 3-ün üstü neçə dəfə düşmüşdü? 10 dəfə, deməli 10 vurulsun, qalğım nə qədərdir? 2. Yəni vurulsun 2 üstü 2. Bu qalıq bura 2-nin qüvvəti kimi gəlməlidir. Yəni qısaca 2 üstü 3 yazdım, bir də bura 2 yazdım. 10 gəlir bax bura. 2 də gəlir bura. Yəni qalıq həmişə bura gəlir. Yəni qalıq 0-dırsa burada olacaq 2 üstü 0, o da eləyəcək 1. Ardından davam edirəm. Eyni formada 16 üstü 5-i əvvəl 2-nin qüvvəti kimi göstərmək lazımdır. O da necə olacaq? 2 üstü 4 üstü 5. O da nə qədər eləyəcək? 2 üstü 20. İndi 220-nin dəyərini qayda ilə bölsəm 2 üstü 3. 3 20-nin içində neçə dəfə yerləşir? 6 dəfə. Nə qədər elədi? 18. Neçə qalğım qaldı? 2 dənə. Yəni vurulsun yenə 2 üstü 2. Üstə gəl. Elə mən 8-ə gətirmək istəyirəm də 8 üstü 9. Neynir? Olduğu kimi qalır. Əlbəttə olduğu kimi qalır. Niyə eləyim? Yaxud mən 8-ə gətirmək istəyirəm. Niyə bunu 2 üstü 2? Yox, lazım deyil bunu göstərmək. Üstə gəl. 2 üstü 15-i yazsam yenə. 2 üstü 3 üstü neçə kimi yazaram? 5 dənə. Qalğım qalırmı? 0 qalıq qalır. O da 2 üstü 0 üstü 1 eləyəcək. Onu yazsam da olar, yazmasam da olar. Üstə gəl. 87-ni isə böləndə mən artıq 3-ə yox, ədədin özünə, yəni say sisteminin özünə bölürəm. 8-ə bölürəm. O da neçə dəfə düşür? 10 dəfə 8. 10 yox uşaqlar. Elə 10 dəfə. 10 dəfə indi uşaqlar, bu diqqətli olun bu hissədə. Mən bunu düşünməliyəm ki, 87-nin içində olan ümumiyyətlə 8-in ən böyük qüvvəti neçədir? 8 üstü 2-dir. O da nə qədər edir? 64. Mən bilərəkdən belə böyük ədəd yazdım ki, bu problem sizin qarşıda çıxsın. Ben onda neçə yazmalıyım? 8'in kvadratı. 8'in kvadratı bunun içində neçə dənə var? Bir dənə var. Qaldı neçə qaldı? 23. 23 qalmaz. 23 qalır. 64'ü tutsam. Yaxşı. 23 qaldı. İndi 23'ü də yenə baxıram. 23'ün içində 16 nə böyük qüvvət neçədir? 16 üstü 1. Yazıram elə 16 üstü. 16 deyirəm uşaqlar. 8-dən böyük qüvvət neçədir? 1'dir. Onda mən 23'ü 8 vur neçə kimi yaza bilərəm? 8 vur 2 kimi yaza bilərəm. Vurdum 8 vur 2 kimi yazdım bunu. Neçə qaldım qaldı? 7. Üstə gəl bir dənə olacaq. 7. Şö, deməli mən 87-ni bax belə yaza bilərəm. Başa düşdünüz məsələni? Necə biz ikili say sistemində teoremdə yadınızdadır. Ədəddə olan 2-nin böyük qüvvətini tapacağıq. İndi də olan nəyin ən böyük qüvvətini tapacağıq? 8-in. Nə? Amma yenə eyniyə gəlməlidir. Eyni şeyə gəlməlidir. Ola bilər. Ola bilər. İndi uşaqlar, burada 8 üstü 10 ən böyük qüvvətdir, düzdürmü? Nə edirəm onda? 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1, 0. İndi 8 üstü 10-dan başlayıram. Əmsal neçədir? 2 üstü 2, 4. 9 var burada. Hanı 9? Ay sol. Bir dənə var, oldu 1. 8 var, yoxdur. 7 var, 6 var. Neçə dənə? Niyə 5 dənə? 4 dənə. Çünki əmsalı 2 üstü 2-də. Sən niyə orada 5 yazmırsan? Səhvin oradadır. Nəyi? Bax, belə düşün də, 8 vurulsun 10-u mən bayaq sizə öyrətmişdim. Mən bunu 8 vur 10 yazandan sonra mən demişdim ki sizə, onu buradan yenə kim yaza bilər? 8-in qüvvətlərinin cəmi kimi yaza bilər. Düzdürmü? Onda bunu belə yazaram. 8 vurulsun, onu belə yazarsan, 8 üstə gəl 2 kimi, düzdürmü? Bir dənə də qabaqda neçə olmalı ki, 87 eləsin burada? 7 olmalıdır. O 7 gəldi, düşdü bura. İndi 8 vur 8, 8-in nəyi? Kvadratı üstə gəlsin. 8 vurulsun 2, üstə gəlsin 7. Belə də eləyə bilərsiniz. Mən bayaq bu qaydanda söylətmişdim. İndi yenə 8 üstü 5 burada varmı? Var yoxsa yoxdur? Var. Əmsal neçədir? 1. 8 üstü 4, 3, 2, var əmsalı 1'dir. 1, var. 8 üstü 1'in əmsalı 2'dir. Çünki 8 elə 8 üstü 1 deməkdir. 8 üstü 1'in əmsalı 2'dir. 8 üstü 0'ın əmsalı 7. Əslində burada 7 yazmam bu deməkdir ki, 7 vur 8 üstü 0. Bu da eyni şeydir. Burada bir dənə gəldi düşdü 7. Doğru cavab belə olmalı. Kim düz yazıb?
1, 2, bak düz yazmamışam. Sonradan düzəltdim. Bak başa düşdün sən. Nəyi? Hı. Hə. Tamam uşaqlar. Gəlin bu səhvləri eləməyin. İndi bəzi hallarda bunu bu şəkildə gətirməyə başa düşdünüz. 8-in qüvvətlər şəklinə. İndi tutaq ki, 8-in qüvvətlərini gətirmişsiniz və orada belə bir problem yaranır. 8 üstü 7 vurulsun 8 üstü 6 üstə gəlsin. 6 vurulsun 8 üstü 6 üstə gəlsin. 7 vurulsun yenə 8 üstü 6. Belə bir şey almısınız. Biraz uzun misal. Üstə gəl bir dənə 6 vur 8 üstü 5. Üstə gəl. 7 vurulsun 8 üstü 5 var. Bir dənə də üstə gəl. 79. 8-dəyə çevirin indi bu ədədi. 79-a diqqətli olun. Bəli. 7 vurulsun 8 üstü 6. Misal eləyin. Həll etmək üçün 3 dəqiqəniz var. 8 deyək. Yəni, məsələ oradadır ki, əmsallar 8-dən böyükdür. 7 üstə gəl 6, üstə gəlsin 7. Bu artıq əmsalı 8-dən böyükdür. Əmsalı 8-dən qala bilməz. Harada? 7 vur 8 üstü 6. Üstə gəl 6 vur 8 üstü 6. Vurulsun 7 vur 8 üstü 6. Üstə gəl 6 vur 8 üstü 5. 7 vur 8 üstü 5. Üstə gəl 79. Çox diqqətli olun. Bax, bu buradan düşə biləcək sizə ən çətin sualın arxasıdır. Belə deyim. Əvvəlində bu hala gətirmişsiniz və arxasını indi həll edəməzsiniz. Necə? Niyə yazmışsan Faris? Bəli. Hasil kimi göstərin, cəm kimi göstərin, sonra vurun açın. Ən asan elədir. Və yaxud da qüvvətlərinin cəmi kimi də göstərə bilərsiniz, necə istəyirsiniz. 79-u 8-in qüvvətlərinin cəmi kimi də göstərin. Cəld olaq, cəld olaq. Müəllim, bunu 16-lığa çevirdik elə. Necə? 16-lığa çevirdik bunu. 8, 8, 16-lığa çevirin uzun məsələdir. 16-lığa çevirdim mən. 8-liyə çevirmək kifayətdir. Kafidir. Bir dəqiqəz qaldı. Yanmaz, yanmaz. Diqqətli ol. Lazım olsa barmağınızı hesablayın. Əsas səhv eləməyin. Hadi göndərdi. Bak göndərdi. Bak, bak, bak. Nəyə geçir? Eləmə. Kalkulyator yalnız bir imkan. Belə imtahanda heç yazıyor. O da çox şey yaramır. Heç istifadə edin. Bax, bitti. Müəllim, bir dənə gözlüyün açmışsa. Yaxşı, son bir dəqiqə o zaman.
Şu an bilin bu sualın 4 dəqiqəniz olmayacaq sizin, 5 dəqiqəniz olmayacaq. Yaxşı. Heç bir də düz yazmışsınız, ya da iki bir də səhv yazmışsınız. Burası bilmirəm elə ki. Nə oldu? Özlem, sən nə vaxt göndərməyə planlaşdırırsan? Niyə gəlməmsən dərsə? Zoom-la qoşulmusan. Mən bəyəm demişdim ki, dərs onlayn olacaq. Özlem, sən nə? Neyse, aydınlıq gətirər Özlem, sonra ki, niyə səs çıxartıldı? Getdik. Artıq vaxt bitdi. Uşaqlar, 806-dan neçə dənə var burada? 7 dənə burada, 6 dənə burada, 7 dənə də burada. 14, o da 6. Buraya qədər yazmışdım Paris olmasa. Oğlum, sən niyə cəhd eləmirsən? Yazı bilmirəm deyə bir şey yoxdur. Bayaq sən bunun əlini görmüsən. Yaxşı eləmirsən. Deməli, indi bunun əlinə çalışmalısan da. Yazmıram nə deməkdir? Biri var, gəlirsən bir yerdə ilişəsən, sən başlamaq istəmirsən. Necə eləyə bilərsən? Niyə adamla sərgəşdirirsən? 806-da neçə dənə var burada? Bax, 1 burada, burada, burada. Neçə dənəsi var burada? 3 var, burada neçə yazılır? Bu neçədir? 7. Burada neçə dənə var? 6 dənə. Burada neçə dənə var? 7 dənə. Nə qədər 806 elədir? 20 eləməz. 20 dənə, düzdür. 20 olsun 806. Üstə gəl. 805-də nə qədərdir? 13 dənə. 79 necə yazmalıyım? 79-u necə yazmalıyım uşaqlar? 8-ə bölürəm, neçə dəfə düşür? 9 dəfə qalaq 7. Yəni mən belə yaza bilərəm. 9 vurulsun 8, üstə gəl 7 kimi yaza bilərəm. Belə yazandan sonra, indi bundan sonra bir dənə də parçalayın. 9 ola bilməz burada. 20 vur 8 üstə 6 ola bilməz. Çünki 20 nədir? 8-in qüvvəti ola bilməz. Qüvvəti yox, əmsal ola bilməz. 8-dən böyüdür. Deməli, mən 20-ni də 8-ə bölməliyəm. Neçə bölüşəcək? Neçədən var 20-sində 8? 2 dənə. Yəni, bunu belə yaza bilərəm. 2 vur 8, üstə gəlir neçə kimi? 4 kimi. Vur 8 üstə 6. Bayaq sən demişdin, 33 olsa necə yazardım? Ona oxşuyur. Həli. Üstə gəl. 13-ü necə yaza bilərəm? 13-də elə 8 bir dənə var. Birbaşa elə bunu mən belə yaza bilərəm. 8 üstə gəl 5 kimi. Vurulsun 8 üstü 5. Başa düşdün niyə belə yazdım? Bax, 20-in sinəsindən 8 var. 2 dənə. 2 vur 8 neçələrdir? 16. Neçədən qaldı? 4. Yəni, mən 20-nin yerinə belə yazdım. 2 vur 8 üstə gəl 4. 16-da çevirsəydim 20-ni 16-ya bölərdim. 8-dəyə keçirəm 8-ə bölürəm. Bura qədər aydındır. Eyni qayda ilə. 13-ün sinəsindən 8 var. Bir dənə. Elə ona görə yazdım 8. Neçə qalağım qaldı? 5. 5-i də yazdım bura. İndi burada vur 5 deyildi. Vur 8 üstü 5 deyildi. Mən də vur 8 üstü 5 yazdım. Üstə gəl. Yəni mən 9-u 8-in əmsalı kimi götürə bilmərəm. Necə yazacağım onu? 8 üstə gəl 1 kimi. Yəni vuracam buradakı 8-ə. Üstə gəl 7-də qaldı olduğu kimi. İndi vurub açıram. 2 vur 8-i 8 üstü 6-ya vuranda nə qədər eləyir? Paris. 2 vur 8 üstü neçə? 7. Üstə gəl. Bunu da elə vurub açıram. 4 vur 8 üstü 6. Üstə gəl. 8 üstü 5 burada var. 8'e də vursam 8 üstü 6. Üstə gəl. 5 vur 8 üstü 5. Üstə gəl. 8'i vursam 8'ə. 8'in kvadratı. Üstə gəl. 8'i 1'ə vursam 8. Bu 7 də qaldı yerində. Всё. 8'in qüvvətləri kimi yazdım. Bundan sonra nə etməliyəm? Ən böyük qüvvətdən başlamalıyam. O da 8 üstü 7'dir. Yazsam 7, 6, 5, 4, 3, 2, 1, 0. 7'nin əmsalı neçədir? Paris. 2. Çünki burada 7'nin qabağında 2 var. 2'ni yazdım bura. 6'nın əmsalı neçədir Paris? 4 olmaz. Çünki 8 üstü 6'dan 4 dənə burada var. Bir dənə də burada var. Deməli, əmsalı neçədir? 5 dənə. 8 üstü 5'in əmsalı neçədir? Yenə 5. 8 üstü 4.
Yoxdur. 8 üstü 3 yoxdur. 8 üstü 2-nin əmsalı heç nə yazılmırsa 1-dir. 8 üstü 1-in əmsalı elə 1-dir, çünki heç nə yazılmayıb. 8 üstü 0-ın əmsalı 7-dir. Çünki mən 7-ni belə də yaza bilərəm. 7 vur 8 üstü 0 kimi. Kim bu cavabı almışdı? Acil Bey almışdı. Sən nasıl biləmişsin? Ver baxın. Gör sual, mən indi sistemi yazdım. Sistemi yazın, alt-alta. İndi mənə baxın. Bax, bunu başa düşdünüzmü? Dəqiq. Bir dənə son misal verirəm buna. Bundan sonra bunu heç qayıtmayacaq. Heç vaxt qayıtmayacaq. Çünki bizim də buna qayıtma vaxtımız yoxdur. Videomuz var. Kimin çətinliyi olsa açıb videonu izləyəcək. Bunu bir də qayıtmayacaq. Elə düşünün. İndi yazıram. Nə yazmışsan özləm? Səs açmır, ay müəllim. Necə yəni? Hə, səsin açılmır. Niyə elə olsun ki? Çıx təzədən gir özləm. Sonra indi misal belədir. Deyirəm ki, 24 vurulsun 2 üstü 26 ədədini 16'lığa çevirin. 8'liyə çevirin. Çox asan bir sual verir. Bilmirəm. Ayrı-ayrı. Zaten eləməzsən. 16'lığa çevirsənsə 16'ya bölürsən, bayaq kimi. 8'liyə çevirsən 8'ə bölürsən. Sən niyə qaranlıqda yazsan ay? Aydan. Gəlsən tənəffüs dəftər alaşdın. Kim səhvlər dəftər tutdu? Tutmusan Aydan? Hə. Sənin ləman var səhvlər dəftərin? Sənin. Niyə yoxdur? Nə dedim mən keçən dəfə sənə? Deməli səhvlər dəftər tutdun. Bax sənin. Niyə tutmamısan? Gəlsən səhvlər dəftər tutursan. Başdan qayıt. Ezan, sən son kimsanın əlini göndərmədin ha. Nə məsələdir? Niyə göndərmirsən? Ruslan, sən də orada niyə qoşulmursan balamuzundan? Boş-boşuna qoşulmamısan ki, sən də göndər də əlləri. Mən yazıram onu. Bir dəqiqə yarımız qaldı. Silah göndərdi. Bir dənə də silah çevir. Ola bilər. Elə olsun. Elə bir misal verərsən. Deyər ki, sıfırların sayını tap, birlərin sayını tap. 8-liyə çevirsən, 16-lığa çevirsən. Və yaxud da deyər ki, 16-lığa çevirəndə sıfırdan fərqli ədədlərin sayı 8-liyə çevirəndə alınan sıfırların sayından nə qədər çoxdur, neçə dəfə çoxdur, neçə dənə çoxdur. Bax, dənə dəfə sözlərindən ehtiyatlı olun. Əzbər bilmirəm cavabı. Göndərdin? Vaxt bitdi. Göndər. Sən göndərdin? Güzel. Osman, göndər. Yazıram mənim. Bir dəfə baxacam bir bax. Hamıya baxacam, bir dəfə baxacam. Biləcəm ki, kimdə düzdür, kimdə səhv. Hələ sən fərqli cavab atmısan. Dərs saatını sıra götürəcək. Dərs bitməyəcək sıra. Dərs axşama qədər. Təxminən 5-ə qədər, 4-ə qədər. Nə vaxt gördük ki, beynimiz dayandı, onda gedəcək. İndi 24 verilib, 226 verilibdir. Əvvəlcə mən 226-nı 8-in qüvvəti kimi göstərməliyəm. Ona görə belə yazıram. 2 üstü 3 üstü nə kimi? 2 üstü 3-ün qüvvəti kimi, 8-in qüvvəti kimi yazmaq üçün əvvəlcə 2 üstü 3-ün üstü nəsə kimi yazmalıyım. İndi 26-nın sinəsindən 3 var. Birini 8-yə çevirim. Nə fərqi var ki? 16-lığa çevirim, 8-yə çevirim. Birinci 26-nın sinəsindən 3 var.
8 dənə. Neçə qalın qaldı? 2. Yəni vurulsun 2 üstü 2. Bir də burada neçə var? 24. Mən bunu niyə belə elədim? Çünki mən birinci 24-ü açsaydım, bir də burada təzən 4 alınacaqdı. O mənim işimi nə edəcəkdi Aygül? Çətinləşdirəcəkdi. 2 dəfə eyni şey edəcəkdim. Onun üçün belə edib sonra açmaq daha yaxşıdır. Bunu belə eləyəndən sonra 2 üstü 2 neçə elədir? 4. 24-ə vursam bir dənə səbirli ol. 4-ü vurdum 24. Nə qədər elədi? 92. 92 eləməz. 96. 96. 4 vur 24, 96. Yəni bunu belə yazıram. Birbaşa 2 üstü üçün yerinə 8 yazdım. 8 üstü 8 vurulsun 96. İndi mən burada 96 necə parçalamalıyam? 8-in qüvvətlərini parçalamalıyam. Bunun içində 8 neçə dənə var? Yox, 96, 8 vur neçədir? 12. 8 vur 12-dir. Yəni burada bir dənə 12 naməlumdur. 12 necə yazaram? Bəli. 8 vur, 12 nə belə yazaram? 8 üstə gəl 4 kimi. Bunu da vurub atsam nə olar? 8-in kvadratı üstə gəlilsin neçə? 4. Deməli, mən birbaşa bunu necə yaza bilərəm? 8 üstü 8 mötərizədə vurulsun neçə? 8-in kvadratı bəli, üstə gəl. Bir də burada düz deyirsən. 4 vur 8-dir. 4 deyil. Üstə gəl 4 vur 8 kimi. Sonra da bunu qüvvətlər kimi atsam, nə edəcək bu? 8-in kvadratını vuracam 8 üstü 2-yə. Nə qədər elədi? 8 üstü 10. Razısınız? Üstə gəl. 8 üstü 8 vurulsun 4 vur 8. O da eləyəcək 4 vur 8 üstü 9. Və belə ilə 8-yə çevirəndə mənim əmsallarımdan ancaq 10-cu var. Qabağında 1-dir. 1. Sonra 9-cu var. 4-dür. Arxası neçədən 0? Neçədən 0? Buradakı ədədlərin sayı qədər. 9 dənə 0. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. İndi sən nömrələyə də bilərdin. 9, 8, 7, 6, 5, 4, 3, 2, 1. Zaten elə 8-ə qədər birdən getsən. 8 dənə 0. Bir dənə 0-cı, 9 dənə 0. Tüm. Kim belə almışdı? Əla. Demək olar hamıcı alır. İkinci, 16-la çevirəndə bəs mən bunu nə etməliyəm? Bu dəfə 2-nin üstü, 4-ün üstü nəsə kimi göstərməliyim. Bunu silirəm aşağı tərəflərini. Diqqətli olun. İki üstü, 4-ün üstü neçə kimi yaza bilərəm fariz bunu? 6. Neçə qalıq qalar? 2. 2 üstü 2. Yenə vurulsun 24. Yenə bu gəlib para çıxacaq? 96. Yəni belə olacaq. 16 üstü 6 vurulsun 96. İndi 96 yenə 16-nın qüvvətlərini cəmi kimi yazmağa çalışsam, 96-nın içində neçə dənə 16 var? 6 dənə. Elə birbaşa 96 yenə belə yaza bilərəm. 16 üstü 6 vurulsun 96-nın da yerinə yazıram, 16 vur 6. Gəlin belə düşünək də. Bax, burada 98 olsaydı, onda nə edərdim? 16 vur 6 üstə gəlsin 2 olardı. İndi hələ ki tutaq ki 96-dır, elə birbaşa belə yazıram. 16 vurulsun 6 kimi. Burada da eləyəcək bu 16 üstü neçə? 7, düzdürmü? Əmsal da neçə? 6. Yəni beləcə. 16 7-nin əmsalı 6-dır. Arxası neçədən 0? 7 dənə 0. 1, 2, 3, 4, 5, 6, 7 dənə 0. Niyə? Burada vurmalı toplama yoxdur. Sən niyə nə vaxt olardı? O vaxt olardı ki, burada 97 yazır. 97 yazsaydı, bu belə olardı. 16 üstü 6 vurulsun nə? 16 vur 6 üstə gəl 1. Sonra da bunu atsaydım olardı belə. 7 vurulsun 16 üstü 6. 7 vurulsun yox, daha doğrusu. 6 vurulsun 16 üstü 7. Üstə gəl. Bir dənə fərq bu olacaqdı ki, burada 16 üstü 6 səndə 0-dır. İkinci əmsal.
Burada mı neçə olacaqdı? 1 olacaq. Yəni belə olardı burada da. Vurub atsaydım 1 vur 16 üstü 6. İndi 16 üstü 7-nin əmsalı 6, 16 üstü 6-nın əmsalı olardı 1, qalanları da yenə olardı 0. Neçə dənə 0? 6 dənə 0. Qüvvətdə neçədir? Sələma. Yəni bu qədər 0. Əgər özündən sonra heç nə gəlmir. Başa düşdünüz? Yenə deyirəm. Bu mövzuya bir də qayıtmayacaq. Bunu başa düşdünüz deyə ümid edirəm. Bunu burada rekord kimi saxlayıram. İndi o rekordu keçəcəyəm. Çünki bu rekordun vaxtı bitir.